Əliyev Əlhidər Qabiloğlu 1981-ci il Cəbrayıl rayonundan məcburi köşkün düşərək oradan bizim ailə üzvlərimizdən bir neçəsi erməni əsir düşərək və bir neçəsini erməni gəlinin ayağının altında qurban kəsərək biz gəlib Bakı şəhərində qaçqın olaraq Bakı şəhərində gəlib məskunlaşmışıq. Deməli məsələ gəldə bu qəbri qazmağımızın səbəbi nədir? Qəbri qazmağımızın səbəbi Azərəvtoyolun balansında olan 8 saylı yol idarəsinin direktoru Şirinov Əliyibətdir. Şirinov Əliyibət, deməli biz işlədiyimiz dövrdə bizim işlətdik, sonra qaldı ki, aylıqlarımızı kəsə-kəsə gətdi, bizim borcumuz yarandı. Borcumuz... Nə qədər borcunuz var idi? Ümumiyyətlə, sizi neçə il işlədib pulunuzu verməyib, neçə ay deyək və bu ay ərzində ümumi sizə borclu olan dəyərin nə qədərdir? Deməli, 2012-nin axırından 2015-in noyabr, oktyabr ayına qədər biz işləmişik. Və o iş müddətində müəyyən gecikmələr olurdu. Ona baxmayaraq pulu verirdi. İşlədiyimiz dövründə ay bayı misən bizim gətirdiyimiz, işlədiyimizin əmək haqqlarını kəsirdi. Əmək haqqlarını kəsirdi. Bu ay verəcəyik, o bir ay verəcəyik, olimpiya düşüb ortaya, biraz siz bizim öz adamımızsınız, sakin olun, filan olun. Hətta belə bilmirsən ki, söz də atırdılar ortaya ki, olimpiyanı Azərbaycandan gətirəni Allah nəhlət eləsin. Gedirik, bizim böyük summa alacağımız var, ala bilmirik. 30, 40, 50 min pul alırıq, o da bizim üçün heç nədir. Nəysə, beləliklə bizi bu formada gözlətdilər. Və gələndə ki, birinci 353.660 manat pulu verməli halda boyun qaçıdı. Və uzun müddət get-gəldən sonra bizə 30 min manatı ödədi. Nə qədər borcun 30 min manatını? Deməli, 353.660 manatın 30 min manatını verdi. Yerdə qalan 324.660 manatdan bugünə qədər də ödəməkdən boyun qaçırır. Və biz dəfələrlə buna müraciət etməyimizə baxmayaraq, düzdür, bizim hörmətli Ramiz Mehdiyev cənablarına böyük hörmətimiz var. O kişiyə bizim ailəli bütün üzvlərimizdən hamısına çox böyük hörmətimiz var. Və ona baxmayaraq, Şirinov Əliyibət və oğlu Şirinov İsmail. Biz Tiblisi prospektdə Ramiz müəllimə villa tikib pay vermişik. Dedim ki, villa tikib pay vermişsiniz. Onun biz qaşqınlara nə adiyyatı var ki? Siz əgər dediyiniz həqiqdir, amma biz inanmırıq. Ona baxmayaraq, ona biz inanmırıq. Dedi ki, siz kimsiniz ki, bizim həndəvərimizdə hələnəsiniz? Biz villa tikib pay vermişik. Siz bizim həndəvərimizdə hərənə bilmərsiniz və bizdən də bir haqqınızı tələb eləyə bilmərsiniz. Deməli, sizə borclu olduğu pulla villa tikib, dövlət məmuruna bağışlayıb. Bəli, biz ona da ki, bugünə qədər... Onun sözündən... Bəli, bəli, onun sözündən. Bugünə qədər biz inanmırıq ki, cənab Ramiz müəllim Şirinov Əliyibətin bu deyilişi, biz ona inanmırıq. Və bu gündəki bu qəbri qazmağımızın bu qəbri qazmağımız odur ki, biz burada 2 qəbri yox, 8 dənə qəbri qazacağıq. Bizə deyir ki, gedin, özünüzü hara gedirsiniz, gedin, sizi mənim sən öldürəcəm. Hətta ölümlə hədələyir sizi. Bəli, bizi ölümlə hədələyir və onun oğlu Şirinov İsmail Elnur var, Sumqayıt Merosunda işləyir və onun oğlunun vasitəsilə oğlu Şirinov İsmail və Şirinov Əliyibət və orada Mavin var, Şirinov Yunist. Biz bunlar dəfələrlə, müxtəlif hallarda bizə təzyiq və bizi ölümlə hədələyirlər. Necə təzyiqlər göstəriblər sizə? Hansı təzyiqləri göstəriblər sizə? Təzikləri göstərməyi budur ki, sizi pul gücünə, bizim milyardlarımız var, milyonlarımız var, siz bizə heç kimdə işini eləyəmərsiniz, yeri gələndə sizi öldürüb qanınızı da batırarıq ki, siz yəsiz adamlarsınız,
Biz də ona dəfələrlə... Ona bu sözləri sizə kim deyib? Şirinov, İsmail və Əlhibət. Atabala. Bəli. Biz də onlara dəfələrlə demişik ki, biz məcburi köçkünlərin yiyəsi cənab İlham Əliyevdir, hürmətli Mehriban xanımdır. Və biz ona deyəndə ki, bizim pulumuzu verin, deyir ki, pulumuz yoxdur. Və mən də onlara dəfələrlə müraciət eləmişəm ki, siz ən azından 100 milyonlarca mülkünüz var. Bunların hər birindəki biz yeri gəlsə çəkilişlə də göstərə bilərik. Dedim ki, necə olur ki, siz bir evinizə 700 minlik mebel apara bilirsiniz və Hacıqabır rayonunda 30 milyonluq oturur Şirinov Əliyevət bir neçə dəfə müəyyən məclislərdəki 30 milyon manat bizim parnika pulumuz gedib. Deyirəm, 30 milyon manat parnik tikdirirsiniz, evinizə 700 minlik mebel aparırsınız. Siz bizim pulumuzu niyə vermirsiniz ki? Və bizə də sözləri oldu ki, gedin hara deyirsiniz deyin, biz sizə bir qəpik pul verməyəcəyik. Və dəfələr nə dedim, indi adlarını çəkmək istəmirəm, yüksək vəzifəli dövlət məmurlarının adından sıx-sıx istifadə edirlər, hədə qorxu gəlirlər bizə. 75 yaşında anam var. Bunların hədəsindən, qorxusundan xəstəliyə tutulub. Bəli, bəli. Hara müraciət etmişsiniz? Bütün dövlət qurumlarına müraciət etmişəm. Göstərə də bilərəm. 90-a qədər ərizə yazmışam. Şirinov Əliyevət mənə deyib ki, nə yazırsınız yazın, siz bizə heç nə eləyə bilməzsiniz. 90 dənə ərizə yazmışam, hal-hazırda da evdədir, təqdim eləyə də bilərəm. Sizə cavablar gəlməyib, bəli, ərizələrin cavabları. Bəli, bəli, cavablar gəlib. Demək olar, gələn cavablar Azərafta yoldan, indiki dövlət agentinin oradan, deməli, mətublar gəlib, sırf Şirinov Əliyevəti müdafiə eləməkdir.